Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün də sizlərlə e-məktəb tədris mərkəzinin təşkil etdiyi e, mix sınaq, mövzу sınaq 6-dan riyazət suallarını izah verəcəm. Başlayaq birinci sualımızdan. Bir parçanın yarısı 8 bərabər hissəyə. Parçalanca belə götürək, uzunluğu olsun 2x. Parçanın yarısı x-dır, -di, digər yarısı da x-dır. Ayırdım bu. Bir yarısı 8 isə, digər yarısı isə 12 hissəyə bölünüb alan kiçik parçanın uzunluğu, yəni bu lağın fərqi biri digərindən 6 çox olarsa, böyüdən kiçiyi çıxsam 6-ya bəqə bilərəm. Ortak məxəc 24x = 6-ya. x = oldu 144-ə. 144-ə. Mənə deyir, parçanın ilkin uzunluğunu tapın. 2 vuralı 144, cavab 288, yəni cavab D bəndidir. Keçək ikinci sualımıza. Bir ananın ana yaşları Bir ananın yaşları cəmi 34 olan 3 uşağından ikisi əkizdir. Uşaq 1, uşaq 2, uşaq 3. İkisi əkizdir. Yaşları cəmi 34 olan 3 uşağından ikisinin əkizdir. Böyük uşaq olsun 34 - 2x. Çünki cəmləri 34 olmalıdır da, elə bir ki. Mənə nə deyəcək? Böyük uşaq əkizlərin yaşında ikən, belə deyilir, uşaq 1, uşaq 2, uşaq 3. Bu indiki zamandadır keçmişdə böyük uşaq əkizlərin yaşına qayıtsa demə keçmişə qayıdır da. Elə belə ki, necə olacaq? Əkizlərin yaşında olanda x olanda ə, yaşları cəmi böyük uşağın məsələn yaşları cəmi. İndi bax bir bir şey deyim sizə. 2000. Bu, bu nə qədər geriyə qayıtdı? Elə belə 34 - 2x-dan çıxıram x-ə oğul 34 - 3x geriyə qaydı. Deməli bunlar da eyni qədər geriyə qayıtmaldılar. Yəni x-dan çıxırsan 34 - 3x-ı olacaq burada x - 34 + 3x 4x - 34. Bunun yaşı olur 4x - 34. Bu da olacaq 4x - 34. Əksidirik. Buların cəmləri bərabərdir 22 idi. Bunları toplayanda olur 9x - 68 = 22-yə 9x90x = 10-a. E, Böyük uşaq indi neçə yaşındadır? X-in yerinə 10 qoysam 34 - 20 = 14-ə. Cavab C bəndidir. Keçək 3-cü sualımıza. A, B, C mənfi ədədlərdir. Deməli bu tiplərdə nəyin yəni? Gəl hamısının üstünə bir 1 cəlal olacaq. Elə bu bular bir a-ya bərabərdir. Bir əlavə etsəm olacaq 3a - 6 = 4b - 8, 5c + 5. a + 1 = 3 * a - 2 = 4 * b - 2 = 5 * c + 1. 3-ə, 4-ə, 5-ə bölən ədəd ən kiçik 60-dır. Amma mənfi olduğu üçün bunu yazacağam mənfi 60. -60. Ə mən niyə mənfi altını, bəlkə mənfi 120, axı şərtdə deyir ən böyük, ən böyük -60 olur da. O zaman a - 2 3-ə bölsəm olacaq bunun qiyməti -20, a = -18. 4-ə bölsəm -15, b = -13, 5-ə bölsəm -12, c = -13 oldu. Buların cəmi olacaq 26 - 44. Mənfı -44 olacaq B bəndi. 4-cü sualımızdan tanış olaq. A10 - A8 A - B + B açaram. A10 - A8 A10 + A8 bölək 2 dənə A9. Üstəcək 3A2 A3 - A1, A3 + A1. Bərabərdir nə isə onu yazsan birazdan. İndi bunu bir az sadələşdirək. A10 + A8 2 dənə A9-dur da ədəssə sətir A8 A9 A10 yazsam ikisinin cəminin yarısı bunu verir. Oradan da alaqasan ki A8 + A10 = 2 dənə A9-a. O zaman bura ixtisar getdi. A10 - A8 nə demək idi? A10-un əvəzinə A8 + 2d yazsam, A8-də qalıcıq 2d. Üstə gələk. A3-dən A1 çıxanda olacaq 2d. A3 + A1 bunu hələ kəsik xətt yazaq 2d. Bu olacaq A3 plus A1 2 dənə A2. Yine e bu A2'nin iki misli alınır. 2 dənə A2. Bölək 3 dənə A2. A2'lər gidəcək. Bərabərdir D kvadratı minus 2D minus 4. Buradan olacaq 2D. Üstə 4D bölək 3. Bərabərdir D kvadratı minus 2D minus 4. -d. Buradan alacağız ki 3 6d + 2d ya da belə də yazdaq d kvadratı - 2d - 4-ə 3-ə vursam 3d kvadratı - 6d - 12 = 10d-yə də keçirirəm 3d kvadratı - 16d - 12 = 0-a d bölücüsü silsilələrin fərqini tapın deyir. İndi burdan diskriminant bərabərdir 256 + 144 edəcək 400 16 + 20 / 6 36 36 / 6 o deyəcək 6. Digərini yazmığan mənfidir. Bizə lazımdır müsbət qiyməti. Şərtdə verilmiş baxın. 5-ci sualımıza baxaq. Azalan ardıcıllıqdır. Məsəl azalan olması üçün kiçik olan böyük olmalıdır. Məsələn bu a2 a3-dən böyük olmalıdır. a1 a3-dən böyük olmalıdır. Belə bir şey olmalıdır. Elə bir o zaman belə deyək də a3n - 4-ün a n + 6-dan böyürəm oçun indeksi kiçik olmalı. Deməli ki digərini kiçik olan böyük olur da. Kiçikdir n + 6-dan. 2n kiçikdir 10-dan, n kiçikdir 5-dən. İndi n-nin ala biləcəyi qiymətlərin cəmi. n təbii ki burda elə bir ədədlər qoymalıyıq ki biz şərtimiz ödənsin də. Məsələn 4-ü qoysam, 1 qoyamam çünki 1 qoysam indeks mənfi olacaq. 2 qoya bilərəm, 3 qoya bilərəm, 4 qoya bilərəm. Bularının da cəmi olacaq 9. 6-cı sual. Bir keçirəm ki, adicə ortaq məxrəc gətirək. Olacaq ABC yuxarıda olacaq BC, AC, AB = 1/8-ə. ABC bərabər olacaq 8 dənə BC, AC, AB-yə. Aparıb orada mənə kəsib istədiyi var. 3abc nizamı 8/bc ac ab bölünsün ab ac bc. Çox bəsit bir sualdır. Cavab oldu 20 4. C bəndi. 7. 3/2 üstə gələk 15. 15 qalsın yerində. Bu 5 + 6/5 + 6/ bölək, formada sonsuza qədər gedir. Buna 1x deyilir. Bu da sonsuza qədər getdiyi üçün x 5 + 6/x = x-a x kvadratı - 5x - 6 = 0. -1-dən 6. Təbii ki, müsbət ədədlərin cəmi mənfi ola bilməz. O zaman cavabımız olacaq 6. Deməli bunun qiyməti 6 imiş. Bu oldu 1.5 deyicək, 2.5 cəmləyi olacaq 4. Yeni y bəndi. 8 x/y = 3/5, y/z = 4/5. Fikirləyim, bu tiplərdə y, -y burada 4-ü göstərir, burada 5 göstərir. Bunları bərabərləşdirmək istəyirik, 20 eləmək istəyirik. x/y = buranı 20 eləsəm 4-ə vurdum, yuxarında 4-ə vuraq. y/z = yuxarını 20 eləmək üçün 5-ə vursam, aşağıını da 5-ə vuracam, 25. x göstərir artıq 12-ni, 12k deyək. Z göstərir 25-i. 25k deyək. Bərabərdir 222-yə. 37k bərabər 222-yə. k bərabərdir 6-ya. y-ni soruşur. y nəyi göstərir? 20-ni. y bərabər 20k-dır. k-nı 26 -ləri qoysam olacaq 120. Yəni cavab olacaq A bəndi. Bu da rahat sual idi. 9 Modulda x kvadratı - 8x + 3 ifadəsinin ən kiçik qiymətini tapın deyir x - 4-ün kvadratı -13 yazsam bu onun ən kiçik qiyməti 0-dır. Çünki buna elə bir kök atdı 13 qoysam mənim niyə ən kiçik 13? Əslində ən kiçik qiyməti -13-dür. Amma bizim modul olsa müsbət 13 olacaq. O zaman bunu 0 eləyək ki, modulun ən kiçik qiyməti 0 olsun. 0 ola bilərmi? Bəli, kök altında 13 yazsam buna. Ordan olacaq kvadratı 13 - 13 = 0. Deməli bunun qiyməti 0 imiş. O zaman üstə gəlin sin 14 olduğu üçün cavab olacaq A, Q, 14. 10-cu sual a kvadratı böyükdür a deyil. Bunu keçirdəyik. a kvadratı minus a böyükdür 0-dan. a = a minus b böyükdür 0-dan. 0 1 müsbət mənfi müsbət. Bizə lazımdı bunlar. 1-dən böyük. Elə bu bunun həlli olur belə. Mənfi sonsuzdan 0-a birləşmə 1-dən müsbət sonsuza. Bu a-nın qiymətləridir. Yəni mənə deyir 5a - 2-nin ən böyük mənfi, ən kiçik müsbət qiymətini tapın. Ən kiçik müsbət deyilsə 1 qoyağ, müsbət qol buradadır. 1 qoysam 5a - 2 1 qoyanda olacaq 3. Hörmətli müəllimlər, indi burada 3 ödəməyəcək. Ən kiçik müsbət olacaq 4. Çünki 1-i almır da axı şərtdə. 1 almadığı üçün burada 3-ü üçü almayacaq. O zaman olacaq nəcə? Ən kiçik qiymətimiz tam qiymət olacaq 4. Bu ən kiçik qiymətdir ən böyük mənfi deyir. Bu qolda 0-ı qoyağı yerinə. 5 - 0 / 2 olacaq -2. -2 ən böyükdür. -2-dən də sonra gələn -3-dür. Çünki mənfi ən böyükdürsə -2-dən digəri olmalıdır -3. Niyə müəllim -3? Çünki 0-ı verəndə axı -2 olur, 0-ı almadığı üçün olacaq -3. Üç. Burda da e, mənə deyir ki fərqinin modulunu tap. 1-3, 1-4-dür. Fərqi eləyirəm -7. Modul dediyi üçün cavab olacaq müsbət 7. Cavab B bəndidir. 11 Tənlik olduğu kimi açılıbsa, o zaman tənliyin içərisi x-6 > 0-dan. Bunun həlləri -3-dən 2-dir. Müsbət, mənfi, müsbət. Bizə deyir həlli olmayan Bəlli olmayan yer burdadır. -3, -2, -1, 0, 1, 2. Bunların cəmini istəyir. Cavab nə olacaq? Mənfi A, üzr istəyirəm. Burda e, fikir verim də. Burda bərabərlik işarəsi var deyə bunlar içini dolu götürürəm. O zaman bu -3-dən -2, -3-dən müsbət 2-ni siləyəm. Bizə qaldı lazım olur bunların cəmidir. Bunlar gedəcək bir-birindən, cavab qalacaq nə? -2. -2 olan cavabımız olacaq. E bəndi. 12-ci suala baxırıq. A, B, C ədədləri mənfi ədədlərdir. O zaman A ilə B-nin cəmi də mənfidir. A + B bərabər də tutaq ki -11 desəm. Məxrəci mənfi 11 də axı. A + C-yə -14 desək b+c-15dirsə bunlar bir-birinə bərabər olacaqlar. Bunlar toplasam 2a 2b 2c = -40a + b+c = -20. a-nın b-nin cəmi -11 olduğu üçün bu olacaq -9. a-nın c-nin cəmi -14 olduğu üçün olacaq -6. Bu da olacaq -5. İndi mənə deyək ki, müqayisə edin. Burda C baxırıq ki, ən kiçikdir. Sonra gəlir B ən böyük olacaq A-mız. Yəni CBA cavabı B bəndindədir. İndi isə baxaq 13-cü suala. P(x) çoxhədlisinin x kvadratı - 4x çoxaldıcı bölməsə alınan qalıq Buradan alıram ki, Px = a(x^2 - 4x + 3) + 3x - 8. Bu Px'ımızdır. Bu qalsın yerində. Adam mənə deyir ki, Px + 2-nin tək dərəcəli hədlərin əmsalları cəmi ilə cüt dərəcəli tək dərəcəli hədlərin əmsalları cəmi tapın deyir. Tək dərəcəli. Biz normalda Px üçün tək dərəcəlin tapana yenir deyir. P1-nə P-1-i çıxırdıq, bölürdük 2-yə. Düzdür mü? 3 dərəcələrdə toplayıb çıxıb ödürük. İndi burada isə, deməli x-in yerinə 1 qoyurduq. Cəx x-in yerinə bir dəfə 1 qoyaq, olacaq P3. Bir dəfə də -1 qoyaq, olacaq P1. Buların fərqinin yarısı bizə lazımdır. Bunu soruşur bizdən. Yəni P3-ü tapbalsan, bir dəfə də P1-i tapbalsan. P3 nəyə bərabərdir? 3-ü qoysam burada, eliyəcək 0. a vuraq 0 + 3 vuraq 3 - 8 oldu 1. Bir dəfə də 1 qoysam, P1 = yenə 1 qoysam, a vuraq 0, demə bir 1 - 4 + 3 = 0 idi də kökləri də bunun. 1-nə 3 bunun kökləridir. Üstə gələk, 3 vuraq 1 - 8 olacaq, -5. Deməli, P3-ümüz oldu 1 - -5 olduğu üçün pirus, +5 / 2 olacaq 3. Qəşəng sual idi bu. Baxaq indi 14-cü sualımıza. E F K A B C D Şəkildə verilmiş deyir ki, bizə bu formada kvadrat verilib. AK KY-yə bərabərdir. AK KY-yə bərabərdir. Bura 5dir. Məndən x soruşulur. Diqqətlə qulaq asın. Bura da 3dür azmalıdır. Bunun tərəfi a-dır. Kvadratın tərəfləri a-dır. Buna bir alfa desəm, bura beta desəm, alfa ilə beta-nın cəmi olur 90 dərəcə. O zaman bura da 90 dərəcə olması üçün bura oldu alfa. 90 dərəcə olduğu üçün bura da oldu beta. Baxın, bu üçbucaqla bu üçbucaq konqruentdir. Oxşardaraq alfa ilə beta dərəcəli iki bucağına görə. Deməli, oradan da alıram ki, alıram ki, həm də hipotenuzları bərabər olduğu üçün bunlar konqruentdir. O zaman belə çıxır ki, burada alfa-nın qabağında 8 deyilibsə, Burada da alfanın qabağında 8 dayanmalıdır. O da olacaq 4 4. Orta nöqtə idi axı bura. Şərtdə deyirdi bərabərdir. 4 5 Pifaqor teoreminə görə 25 + 16 edəcək 41. Və salam, cavab olacaq 41 E bəndi. 15-ci sualımıza baxaq. Ən böyük dərəcəli həddinin əmsalı 3 olan dəyərsiz 3 olan px çoxhədlisinin p1 = p -2b = p3 o da bərabər 2. p1 nə deməkdir? x = 1-də x -1 deməkdir də vurğu. x -1 bir başa yazıram. x + 1 -1 olduğu üçün, 3 olduğu üçün x -3, qalıq +2, ən böyük əmsalı 3 olduğu üçün bura yazdım 3. Yəni vurba açanda əmsalı da 3 olsun deyə. Bu oldu bizim px-ımız. Mənə deyir ki, Bu çoxhədlinin x-2-yə bölünməsindən Px-ın x-2-yə bölünməsi x=2 aparaq 2-ni qoysam olacaq P2 bərabərdir sual. P2 bərabərdir 3 vuraq 2-1, 2+1, 2-3 + 2. P2 bərabərdir 3 vuraq 1 vuraq 3 vuraq -1+2 plusçı bu elik 9 - 7. Mənfi -9 elik -7. Yəni cavab olacaq A bəndi. 16-cı sualımız. E, hansı qiymətə tənliyin hər iki kökü 1-dən böyükdür? Yəni x1 də 1-dən böyük olsun, x2 də 1-dən böyük olsun. Bu tiplərdə nəyin edirik? Bir keçirildəcəksən, x2 də də bir keçilsən, hər ikisi 0-dan nədir? Böyükdür. E, x1 - 1 İkisi də müsbət olduğu üçün bunları bir-birinə vırsam, olacaq böyükdür 0-dan. Bunu vurub atsam x1x2 - x1 - x2 + 1 > 0-dan. x1x2-ni çıxardıram qalıq x1 + x2 + 1 > 0-dan. x1x2 köklərimiz hasilidir, tənlikdə verilib ki, bizə o zaman 3m bölünsün a-ya bölməyi unutma, m-1-dən. Minus, köklərin cəmmimiz -2m+1 qabaqdaşıq olacaq müsbət bölünsün m-1 a-ya böldüm üstə görə 1 > 0-dan. Ortak məxrəci olsun m-1, yuxarıda olacaq 5m+1 üstə görə m-1 > 0-dan. Burda alırıq 6m/m-1 > 0-dan. 0 alırıq, 1 alırıq, müsbət, mənfi, müsbət. Yəni biz burada almışıq ki, m-in qiyməti elə bir ki, mənfi sonsluqdan 0-a qədər. Bir də almışıq ki, 1-dən müsbət sonsluğa qədər. İndi belə bir şey deyim də sizə, gəlin biz bunun davamını aparaq da. Buna görə həqiqətən bizim cavabımız budurmu? Hər iki kökümüz 1-dən böyükdürsə, 1-dən böyükdürsə, 1-dən böyükdürsə. O zaman köklərin cəmmimiz də nə olmalıdır? 1-dən böyük olmalıdır. Köklərin cəmmimiz də o zaman belə çıxır ki, 0-dan müsbət olmalıdır, yəni. Hər ikisi 1-dən böyük deyil. Kökləri cəmli o zaman normaldı, müsbət. -2m + 1 m - 1 hətta 2-dən böyük olmalıdılar. Hətta nədən böyük olmalıdılar? 2-dən, çünki işsizə 1-dən böyüksə cəmləri də 2-dən böyük olacaq. İndi bu m m-in qiyməti bir dəfə bu qolu yoxlayaq. Yəni belə ki 1-dən böyük şərtini yoxlayıram burada. Burada olacaq elə bir ki və ya hətta keçirdim digər tərəfə həll etməyə də olar buna. Mesela m-1, menfi 2m, minus 1, minus 2, böyüktür sıfırdan. Burada olacak m-1, menfi 2m, minus 1, minus 2m, plus 2, böyüktür sıfırdan. Yuxarıda olacak menfi 4m, plus 1, aşağıda m-1, böyüktür Mənfi, Menfiye bölürsem olacak 4m, minus 1, m-1, çiçeğiyle sıfır oldu. Bu olacaq 4də 1-nı 1 arası. Müsbət-mənfi müsbət. Bizim 4də 1-nı bir arası da həllimiz. Burda isə 4də 1-nı 1 arası bura düşür. Təxminən bura. Bəyəcək isə bu hissədədir. Deməli bunların kəsişməsi yoxdur. O zaman cavabımız nə olacaq? Boş çoxluq olacaq. Yəni kəsişməsi yoxdur bunların. Çünki məsələn, gəl tutaq ki, müəllim desə mən m-in 2 qiymətində. Gə aparaq m-in yerinə 2 qoyaq, məsələn deyirəm. m yerinə 2 qoyaq. Olacaq necə? x kvadratı + 2 qoydum 5x + 6 = 0-a. Belə bir şey almışam. Bunun hər iki kökü olur -2 ilə -3. Ax 1-dən böyük olmadılar köklərimiz, gördüyünüz kimi. Deməli düz gəlmədi, gördüyünüz kimi. Yəni bu ödənmir də, yəni bu hissə ödənmir, bu hissəni yoxlayasan ödənmir. Ondan sonra yəni, kökləri cəminə baxdım. Görürəm ki, burdakı həlllə kəsişmədiyi üçün cavabımız olacaq boş çoxluq. Hə, yəni bu biraz çətin sualdır şərtdə yoxlamaq lazımdır. 17 A + BC 17-ci sualdır. A + BC = 13-ə. B + AC = bərabərdir, bərabərdir = -5-ə. İfadəsinin qiymətini tapın deyir. Ağılmalı nədir? Məsələn, burada tərəf-tərəfə toplasam nə olar? A + B üstə gələrək burdan C-ni çıxardıram. A + B = 8-ə. Burada olacaq A + B-ni çıxatsam C + 1 = 8-ə. Bu qalsın yan cibimizdə. Bir dəfə də tərəf-tərəfə çıxaq. Biləcəksən niyə elədim? A - B üstə gələrək C-ni çıxardıqam elə bir 2 olur B - A. B - A = tərəf-tərəfə yuxarıdan aşağı çıxdım. Çoldu 18. Burada elə bir yerini dəyişsəm, a minus b-ni çıxatsam, qalacaq burada bir yerini dəyişdiyim için minus c 18-ə. Bunu da almışam bunda. Bu ikisi qalsın bir-birindən. Bu hissəni bize verip a kvadrat minus b kvadrat yazıram a minus b a plus -B, b 1 minus c bir plus c. a+b ilə 1+c-nin qiyməti 8-dir, a-b ilə 1-c-nin qiyməti 18-dir. Buların hasili cavab olacaq 144. Qəşəng. 18-ci sualımız. Şəkli çəkək. Medianı bir-birinə sürüşdürməyin böyük avantajıdır. 3 D y, k, a, b, c ABC-nin ağırlıq mərkəzi bunu verib bizə. Cdir. AB perpendikulyardır. AB perpendikulyardır. AC, yəni düzbucaqlı üçbucaqdan söhbət gedir. DC 3 olarsa AB-nin AB-nin mənə deyir ki, AB-nin uzunluğunu tapın deyə bir sualdır. Burada 3sa bura 6-dır. O zaman bura da 9-dur. Medianlardır da bura oldu 9. Bu varmızda. Fermat teoreminə görə 9-dan 9-un kvadratı 81-dən çıxsam 9 kök altında 72 qalacaq. 72. Bunu da kvadratları cəm eləyəcək kök altında 108. O da deyirik 6 kökdə 3. Çox basit bir sual oldu bu. 19 İfadasının qiymətini hesablayın deyir. Yuxarıdan nə çıxarda biləram? M - 2 M-nin 1/3-dür. 8 üstündə 8 üstündə M - 3-ü çıxatsam qalır burada 8, hələ ki bu mötərizəni için yazıram da 8 - 7 8 - 7. 8 - 7 qalır burada. Səç birinci də qalır 8. Vuranda bu neçə eliyəcək? Həqiqətən də n-2 olur. Bu da -7. Aha. Üstündə 1/3. Bu onsu da 1-dir. 8-in üstündə olduğu üçün qalır 2 üstündə n-3. Yəni bu 2 üstü 3 e, də axı bu. Gidəcək, 3 də gedəcək, qalacaq 2 üstündə n-3. İndi məxrəcə. 16 n-2-ni çıxardıqam, balacanı çıxardıqam. Qalır 5 * 16 16 ++ 1 üstündə 4/1. Bu 16 olacaq 2 üstündə m - 2. Bu edir 81 ondan çıxacaq 3. Deməni burdan da bərabərdir bərabərdir 2 üstündə m - 3. Bu elə bir bir-birindən çıxılıq. Qalır 1 bölək elə bir ki məxrəcə də 2 qalır çıxanda qalır nə? n - 3 - 2 qalır 1 bölə. Elə bil ki -1-ni alırıq. 2 üstündə -1 edirik. O da 1/2 * 3 o da deyəcək 1/6. Cavab A bəndi. 20 belə bir cəm verib. Bu tiplərdə əslində belə bir şeydir. Bunun kuba yüksəldəyik. Gəlin kuba yüksəldəyək. a kubu nəyə bərabərdir? 1-incinin kubu Ərəbə <coughs> bu, bu düsturu istifadə edəcəm. İndi deyim birin. A+B kubu bərabərdir A kubu + B kubu üstə dair 3AB. A+B vur batsan elə bildiyiniz standart düsturu alacaqsınız. Köməkçi düstur elədim də elə 3AB-ni çölə çıxartmışam. İndi birinci köküm kubu olacaq 7+5√2, plus, iki. plus ikinci kubun olacaq 5√2. Üstə dair 3 vuraq bunların hasilidir. 3-cü dərəcədən 49-50 edirik -1. -1. Kökləri cəmi A+B a+b-miz də yəni birinci kökdə ikinci kökün cəmi nəyə bərabərdir? a-ya. Oldu a kubu bərabərdir 7 7 14 - 3a-ya. 14 - 3a-ya. a kubu üstəcəray 3a bərabər 14-dür. Bundan a bərabər 2 olur da. 2-ni qoyanda eləyir 8 + 6 14 eləyir. a-mız nə olacaq? 2. a-mız 2-dirsə 2 vuraq 2 vuraq a kvadratı + 6a deyil. 2 vuraq 4 + 6 vuraq 2 olacaq buradan 20. Mənim burada qalan nə qaldı? yenə 2 oldu. a kubu - 8 14 keçirdim bu tərəfə. 3a - 6. 8-i 16-nı parçaladım. Burdan a - 2 yazıram. Mən bunu elə bucaq bez tövrimə gəcirdim. Gəcirdim ki, 2-ni qoyanda avtomatik bərabərlik yətdiyi və yuxarıdakı ki, tənlik kimi də 14 keçir, 2-ni qoyanda sıfıra çevirlirsə, deməli köküdür və yaxud da ki a - 2 a kvadratı + 2a + 4 üstə gəl 3 bərabər a - 2 a - 2-ni çıxardıqda o a kvadratı + 2a + 7. Bunun diskriminantı kiçik 0 ol üçün götürmürük. Burdan a - 2 = 0, a = 2-yə. Öz səlam canımız dolur. 2-ni qoyanda evində 20. A bəndi. 21. Ə 23 Bunun 1/3-ünü istəyir bizdən. 1. 16 dərəcədən çıxmaq istəyir. 16 dərəcəni parçalayaram, məsələn, 15 dərəcə, 1 dəqiqə, 1 dərəcəmiz 60 dəqiqədir. O dərəcəni 1-in götürərəm. 59 60 saniyə yazaram. Bundan çıxmaq istəyirəm 23 dərəcə 35 dəqiqə 42-nin 42-nin nəyini? 42-nin 1/3-ünü. Hörmətli məlumat. 23-ün 1/3-ü yoxdur axı. O zaman deyilir bu burdan ikisini götürməliyəm, 1/3. İkisini götürdüyüm üçün qaldı 21 dərəcə. 2 dənə dərəcəmiz nədir? 120 dəqiqədir. Bu da 35-də olacaq 155 dəqiqə, 42 saniyə. Baxıram yenə. İndi birinci nüstəbiri var. Lap üçüncü nüdə var, ikincinin yoxdur. O zaman burda nəyi götürsəm olar? 2 götürsəm 2 götürsəm olar mı? 1 götürsəm 11-dir. 2 götürsəm ödür də çox götürsəm deyir. O zaman olacaq 1/3 vraq 21 dərəcə. 2-ni götürdüyüm üçün 153 dəqiqə. 2 götürmüşəmsə 120, bu da 42 eləyəcək 162 dəqiqə. 1/3-ü olacaq 7 dərəcə, 153-də olacaq 51 dəqiqə. 162-ni də 3-ə böləndə eləyəcək. 153-ü böldüyüm elədi 51. 162-ni böləndə eləyəcək 54. 54 saniyə. Elə bel bundan çıxmaq istəyirəm 7 dərəcə 51 dəqiqə 54 saniyə. 15-dən 7 çıxanda 8 dərəcə, 59-dan 51 çıxanda 8 dərəcə, 60-dan çıxanda, 60-dan çıxanda qalacaq 6 saniyə. Bizə bunun ən kiçiyi qiymətli. Mənim nə bilirəm mən kiçidir. Bunu 8-i parçalayım. Məsələn burada 60 şəklində qoymaq olar da 66 olar. O zaman belə deyə, və ya da burdan 8 dərəcədən götürüb 1 dərəcəyə qoysam, daha getdikcə böyüdə bilərəm. Ona görə də ən kiçiyi qiyməti 8 8 6 cavab eləyəcək 22 D bəndi. Keçək 22-ci sualımıza. Gəlin məxrəci burda nəyə? Məxrəci kök altında 2 minus ən balaca olana qoyaq da kök altında 8 bax kök altında 8 dərəcə 2 minus 1 ya e bırak. Elə bir ki kök altında 8, 2, plus 1 deyir. Bunun kök altında 8, 2, minus 1 ya e vursam neyini yiyecek? A, minus B, A, plus B. Kökün altında 4. dərəcədən 2, minus 1. Bunu hesabladım bu aldım. Orada bir yanda 4. dərəcədən kök altında 2, plus 1 var. 4. dərəcədən 2, minus 1. I. Bu sefer vuracağım 4. dərəcədən 2, plus 1. E. Bu eləyəcək kök altında 2, minus 1. Kök altında 2, minus 1 de orada kök altında 2, plus 1 ya e vursam. O deyəcək 1. Məxrəc oldu 1. Bərabərdir. Burda qayda var da, belə bir qayda var ki, m bölə bölə yox, sonsuza gedmir burda. Burda 2000-in 3 dənədir, elədir ki. Ə, burda aldım nə? 8-ci dərəcə 2 2 b də alırıq da məxrəc gedir, qalır 8-ci dərəcədən 2 - 1 Burada bir də nə +1 var. Burdan qalacaq 8-ci dərəcənin 2. Bərabərdir. Keçək biz misalımıza. 3 sonsuza qədər getsəydi hazır qayda yoxdur. Burda hazır qayda edeyim. Nə baxım mən? O zaman baxaq. Deməli, burada birlərcə deyir. Qalıq nəvzdə 8-ci dərəcənin 2. Keçək əsas kök olan hissəyə. İndi burada m bölək m böl kök atdı m deyil burada m köçöttə mə böləndə olacaq m bölək bu kökün altında m-i köçöttə mə bölsəm kökü hesablayıram m köçöttə mə bölsəm eliyəcək kök altında m bu da eliyəcək m bölək 2 dənə kök olduğu üçün 4-cü dərəcədən m bu olacaq elə bu ki ayra -ay yandır kök kimi yazmaq istəsəm ə m üstündə 1/2 bu bölə m üstündə 1/8 -də 2 dənə kök aldırsan 4-cü dərəcə 2-nin 1/8 o da olacaq 1/2 - 1/8 m üstündə 8/3 bu isə 2 üstü 1/8 bərabər m üstü 8/3-dür 8-də heç 2 bərabərdir m üstü 3-ə m bərabərdir 3-cü dərəcədən 2-yə səb olacaq A bəndi 3-cü dərəcədən 2 Keçək 23-cü sualımıza Bərabərsizliyin mənfi təməllərinin sayını tapın deyir. Ə birinci baxıram ki 16 - 20 diskriminanti 0-dan kiçikdir, a-sı da böyükdür 0-dan. Deməli hər zaman müsbətdir. İkincisini də a-sı böyükdür, d-si kiçik olduysa o da müsbətdir. Yəni modullara ehtiyac yoxdur x2 - 2x - 6 <= 11. Burdan olacaq -6x <= 12x >= -2-dən. Mənə deyir ki, bərabərsizliyin mənfi həllərinin sayını tapın. -2 ilə -1, yəni olacaq 2 dənə həllimiz. Keçək 24-cü sualımıza. K parametrinin hansı qiymətində tənliklər sisteminin yeganə həlli var deyir. E, yeganə həlli var soruşur bizdən. Yenə hal olması üçün görək belə bir e, məsələn yuxarıda x - y, x + y = 16-ya, x + y 2 olduğu üçün bu olacaq -8. Deməli burdan da alacam ki, burdan alacam ki, x - y -8 olsa, bu konkret olan bir şeydir. x + y = 2 verilir. Bunları tərəflərə toplasam 2x = -6, x = -3 ə i = -3 y = olacaq 5-ə y = oldu 5-ə Burdan da -3 ilə 5 deyil. Aşağı bir yerə qoysam olacaq -12 - 5y = 10 26-ya ə e, bu zaman bunun həlli var deyə. Məsələn bir də deyək k y daha doğrusu -5 5-i beş. qoysam olacaq 5 bir də saniyə Ay Allah məni bildiyi kimi eləsəm. 16-nı 2-yə böləndə burda müsbət 8 alınır, burdan da toplayanda eliyəcək 10, x bərabər də olacaq 5-ə, y bərabər olacaq 5-i qoysaq x-in yerinə -3 olacaq. Mənfi -3 və salam yerinə qoyacam aşağıda 4 vrac 5 + 3k = 26, 3k = 6, k = 2. -yə. Arada birə hesab səhvləri olur. 25-ci sualımıza keçək. 25-ci sualımız. Demək ki, kiçikli 0 verilib. Deməli burdan yazaq bunu. m + 1/m mötərizə kvadratı + -2 = 14-ə, n + 1/m-in mötərizə kvadratı 16. -də. O zaman mənfi ədədlərdirsə cəmləri də olacaq mənfi 4 olsun.

şəkildə verilmiş ABCD qonubdur. İşimiz daha rahatlaşdı. Deməli, burdan bu qədər hündürlüyü verir bizə 20 DF DF məsafəsi. Burdan hündürlüyümü çəkə bilərəm ki, biraz burdan istəşək. Ya bu nöqtədən keçsində. Aha ə DF16 DI 20 20 mənə deyir ki, x-in uzunluğunu tapın deyir. Əslində çox bəsit bir sualdır. Hündürü ilə qondu bərabərdir. Bu 20dursa, bu da 20 olacaq. Tərəflər bərabər olduğu üçün bura deməli bu, bu hündürümüz 20-dir. Trigonometriyə Törl görə 20-ni 16dirsə 12, 20-dən 12 çıxacam, cavab olacaq 8. 27. Şəkildə verilmiş ABC üçbucağ P nöqtəsi B və C ə, arasında götürülmüş xüsusi nöqtədir. Olarsa AP-nin deyir ki, ən kiçik və ən böyük tam qiymətlər cəmini tapın deyir. Deməli qul olsun mana ən kiçik və ən böyük qiymətlərinin cəmini istəyir bizdən. Şəkildə verilmiş ABC üçbucağında P nöqtəsi götürülmüşdür. Aha. a pinin en kiçik və en böyük tam qiymətlərinin cəmini tapın deyir. Deməli burada biraz məntiq işə salmaq lazımdır. Baxın. Bura 12-dir, bura 16-dır. Buradan bir xətt çəkək. Bura B, C, P, A-dır. Bu ixtiyari nöqtədirsə, Ən kiçik məsafə hansıdır? Hündürlüyü idi. Bura 20dirsə, bu eləyəcək 12 * 6 = 72. 20-dən 9.6 at. Deməli belə çıxır ki, bu 9.6-dan kiçik olan məs. O zaman ən kiçik tam qiymət 9.6-dan hündürlük idisə, 9.6 9, 9, 9 ola bilməz, çünki 9.6-dan kiçik yoxdur. O zaman ən kiçik belə çıxır ki, bu AP-nin qiyməti ən kiçik olacaq 10. Keçək ən böyüyə AP. Burda baxın, AP tərəfi ə, Bu nöqtə ilə bu nöqtə arasındadsa, tutaq ki, deyirəm, bura yaxınlaşdıqca nəyə e, 12 bir 12-yə yaxınlaşır. Bura yaxınlaşdıqca isə 16-ya yaxınlaşır. Burada olsa 16 olar. Bu nöqtəyə gəlsəm 16. Belə o arasında olduğu üçün bura. Deməli 16-dan bir az kiçik olacaq. O zaman ən böyük tam ədəd olacaq 15. Cəmliyi olacaq 25. 28 Eyni məhsullara çalışan 24 işçi 8 qalxan 6 gündə toxuyur. 24 işçi 8 metr kvadrat qalxan iş 6 günə toxuyur. Zaman 6 günə toxuyur. Həmin işçilərdən 12 nəfəri 30 metr kvadrat qalxan nəsibə toxuyaq. İş olsa düz mütənasibdir. Harda iş varsa düz mütənasibdir. 12 * 8 * x = 24 * 30 * 6. 2 Ə e, burda olacaq 260 360 x bərabərdir 45. Asan su idi. 29. Ədədin kəsr hissəsi ədədin özündən 4 dəfə kiçikdir. Ədədin kəsr hissəsi kəsr hissə budur. Ədədin özündən 4 dəfə kiçikdir. Ədədin özündən 2 dəfə kiçikdir. Həmin tam ədədin özündən həmin ədədin tam hissəsini ala biləcəyi qiymətlərin cəmini tapın deyir. Həmin ədədin tam hissəsini ala biləcəyi qiymətlərin cəmini tapın. Tam hissənin ala biləcəyi qiymətlərin cəmini soruşur bizdən. Burda indi bizim əlimizdə belə bir Tam hissə bərabər deyib ədədin özündən kəsr hissəsini çıxırdı, düzdürmü? Tam hissəni tapanda ədədin özündən kəsr hissəsini çıxırdıq. Və ya x də belə bir kəsr hissəsini çıxan tapanda ədədin özündən tam hissəni çıxmırdıq. Eyni şeydir. Beləliklə bu formada lap yazaq. Kəsr hissəni tapmaq üçün ədədin özündən tam hissəsini çıxırdıq. İndi bizdə x nəyə bərabərdir? 4 vurulsun kəsr hissəyə x = bərabər buna yazdıq. X-i yerinə yazacağam, burada olacaq bərabər 4 vuraq minus tam hissə x. Buradan tam hissə x bərabər olacaq 3 dənə kəsrlisə x-a. Kəsr hissənin aldığı qiymətlər 0-dan 1-ə qədərdir. O zaman tam hissə x bərabər 3-ə vursam olacaq 0-dan 3-ə qədər. Tam ədədlər olduğu üçün burada 0, 1, 2 ola bilər. Buların da cəmləyi olacaq 3. B bəndi. 30-cu sual, qəşəng şey sualdır bundan əvvəlki. çox adresinde bölünməsindən alınan kalığı mənfi 7 olarsa, yəni bu 3x plus y minus 2'ye beraber deyip bölünməsindən deyirsə, məsələn, e, Afarı belə bir ki, məsələn, bunun bölünmə deyilsə 0, 3x plus y bərabərdir 2, harada 3x plus y ye bərabərdir yerinə qoysam bu ifadəni, bərabərdir olmalıdır 2'ye. Ya belə deyəydim. Bunu da silirəm. Eee, ular sildim. Belə bir şey düşünə. Misal da verib bizə, çoxhədlisinin 3x + y - 2-yə bölünməsindən alınan qalıq -7 olarsa a parametrini tapın deyir. Deməli bu sual üzərində biraz fikirləşdim. Baxdım bu suala. E, bu sual düzgün sual deyil. E, yəni Məsələn, bir düzgün olmama səbəblərindən biri belə deyimdə sizə 2x kvadratı plusdakı y kvadratı plus 3a - x 3a - 1x üstə dəyə 4y - 5a bərabərdir. Elə bir ki, bunu bölürəm ifadəni bölük 3 3x plus y - 2-yə. Bəlkə dediyim kimi bez üçün də ola, 3x plus y məsələn yerinə qoyasan, prosto o uzun gedir, deyə ondan yazmadım buna böləndə bir qx çoxhəcəsi alınır. Qalıqda da -7 alınır. Düzdürmü? İndi burdan 2x kvadratı + ax kvadrat ayığın kvadratı. Bu ayığın kvadratı üstə belə 3a - 1x üstə belə 4y - 5op bərabərdir qx vırılsın. 3x + y - 2 - 7. İndi belə bir şey deyim, nəsiz? Burdan Qx mənə lazım deyil. Qx-i yox eləmək istəyirəm. Hə, Qx-i yox eləmək üçün burada x-in yerinə məsələn bunu sifət çevirmək lazımdır. Dem, 3x + y - 2 bərabərdir 0-a çevirmək lazımdır. 3x + y = 2-yə. Məsələn 1-nə -1-i qoyanda ödəyir. Aparıq misala qoyacaqsan, cavabı tapacaqsan, a = 4 olacaq. Ödəyəcək. Cavabda 4 götürmüşük. Amma Bu 2 ilə məsələn -4-ü qoyanda son sayda hələ var da hansında eyni şey alınmalıdır. Yerinə qoyuram ödənmir. Deməli bu sualda problem var. Həm də ki belə bir şey deyim də burada nə vaxt düz gələr də sual? Misal içərisində məsələn bunun bunun bu toha deyə bölünməsi üçün gəlir misalın içində x y filan olur. Burada ancaq x y ayırı-ayrıdır. Yəni x y olardı. Ona görə bu sual problemli sualdır. 30-cu sual səhv sualdır. Yəni bu sual səhv olduğu üçün hamınıza 2 bal elə bilincə artıq gələcək. da 4 götürmüştük biz. 31 Böyle bir şeklimiz olsun. D C. Sualda deyir ki Sualda deyir ki, şəkildə mərkəzləri düzbucaqlı tərəfləri üzərində olan yarım çevrələr verilmişdir. Mərkəzləri yarım çevrələr üzərində olan verilmişdir. O şey verilmişdir. ABC-dir düzbucaqlı, ABC-dir düzbucaqlı. E nöqtəsi toxunma nöqtəsidir. Görüş bunu. E nöqtəsi toxunma nöqtəsidir. AB bərabərdir FC. Yəni bu çevrələr bir-birinə bərabər çevrələrdir. Deyil, r, r bu da r, r olacaq. Bulağı bu formada veriblər bizə. Olarsa alfa bucağının dərəcə ölçüsünü tapın deyir. Deməli bu sualda nə eləməyə lazımdır? Mərkəzdən, bu mərkəz toxunma nöqtəsindən keçir bu formada bir xətt olur. Baxın bura ıı, bir düzbucaqlı üçbucaq alındı. Bura r er, rdir mərkəz. İkisinə qəd üstə yenidə. Bura 2r er oldu. Bura rdirsə, deməli bura 30 dərəcənin qarşısındakı katet iftonzun yarısıdır. 30 bura oldu. Bura olacaq 60, 90 dərəcə olduğu üçün 30 30. İndi bura 30 olduğu üçün olacaq 15 15. Bura açıq bucaqdır. 15 kənarda, 30 burada oldu 45. Yerdə neçə qalacaq? 45-i çıxsam qalacaq 135. Deməli alfa bucağımız olacaq 135 dərəcə C bəndi. Keçək 32-ci sualımıza. 32-ci sualımıza. MN-nin böyüklüyü. Əgər m-dən n-i çıxatsam, m-dən n-i çıxatsam qalacaq burada ə 2/1 + 1/2-də bir ediyəcək 2/3. Sonra digərindən n + 1-i çıxatsam yenə qalacaq 2/3. Nöqtə nöqtələməzdə nöqtə, nöqtə, axırınızda da m-i çıxatsam yenə qalacaq 2/3. Bu n, 1, Fikirisi, n + 1, m-ə qədər ədədlərin hasilidir. Fikiriniz n, n + 1, m-ə qədər ədədlərin hasilidir. İndi məndən soruşulur ki, n - m fərqini tapın. m Təbii ki, böyük get-getə böyüyüb. Burada nəyin yeyəcəm mən? Əvvəla 2/3 üstündə, 2/3 üstündə bunların hasilləri hamısının elə bir neçədən olduğunu bilmirəm, amma bərabər olub, bərabər olub, bərabər olub. Elə bir ki, 2/3 üstündə veriblər misalda bizə necə 13. Deməli burada 13 dənə bizdə belə deyək ki, kəsr var da, yəni 13 dənə ifadə var. n, n+1 nöqtələk vraq m vraq m burada 13 dənə ifadə var. İndi burada fikir verin bərabərdir veriblər n faktorial bölünsün n - 1 faktoryala. Fikir verin. Burada elə bir şey bunun n faktorial olması üçün 1-dən başlasa, deməli bu 1-dən başlamayırlar. Nəyəsə bölüblər. Deməli belə çıxır ki burada n faktorial elə bil ki, bundan əvvəlki ifadə n-dən əvvəlki nədir? n-1-dir. Məsələn, mən buna vırsam elə bil ki, buna vırsam bizdə bir ə, məsələn faktorial düzələcək. Burda n faktorial n faktorial. Elə bu nəyə savurub bölürəm də? Bunu nəyə savursam? Kəsr xətti nəyəsə bölsəm, məsələn n-1-ə bölsəm çünki n - 1 faktorialdır. Yəni elə bir şey ki, n - 1 faktoryala vırıb n - 1 faktoryala bölsək, bölsək. Bizdə alınacaq yuxarıda n faktorial. Burda alınacaq n - da gedəcək, qalacaq burda n faktorial. Burda neçə də kəsrimiz var? Yəni şey elə bir eyni ifadəni alıram. Tutaq ki, n faktorial bölünsün yenə n - 1 faktorial altında, yəni bu formada ifadəni aldım. Burda elə bir ki, n-dən başlayıb m-ə qədər gedib Məsələn, n tutaqcı deyirəm 100-a neçədir? 5 olsun. Niçdən kəsikimiz var bizim? 13 dənə kəsikimiz var da bizim. Deməli bu neçə olmalıdı? 17 olmalıdı ki 17-dən məsələn 5 çıxanda üstünə bir gələndə 13 dənə kəsikimiz olsun. Burada 5-dən 17-yədək də 13 sənəd var. Yəni e, bu məsələn 5dir. Buların fərqi nəçə olacaq? 17 - 5 = şərtdə məndən onun istifadəsi. n - n fərqini tap 12. Təkcə orada məsələn 5 yox, tutaqcı deyirəm ki 30 olsun. Bu 30 olsa avtomatik burda 13 dənə kəsik alınmaq üçün 42 yazmalıyam ki 30-dan 42-yə qədər 13 ədəd var axı. O zaman 42 - 30 yenə bərabərdir 12 olacaq. Cavabımız olacaq 12 A bəndi. 33-cü suala baxaq. Deməli, iki kökün qiyməti bərabərsiz həlldir deyir. Onsuz da köklərin cəmi həmişə -2-dən böyükdür. O zaman bunun təyin oblasına baxmamız kifayətdir. 4 + 3x - x² ≥ 0. x² - 3x - 4 ≤ 0. Müsbət, mənfi, müsbət. Cavab olacaq -1-dən 4-ə qədər. Eyni zamanda x - 4 > 0, x > 4-dən. Burada 4-dən böyük bərabər şərtini ödəyirəm, bir dənə 4-ün özüdür. Ədəd kimi elə bir hər ikisini ödəyirəm, bir dənə 4-ün özüdür, E bəndi. 34-cü suala baxaq. Deməli, 5 verilib, 4 verilib. Burda təm böləndim alfa, alfa verilib bizə. Şəkildə verilmiş paralelqamında bucaqları bərabər verdiyini deyib bizə, BF 4-dür. Bunları verilib bizə. Mənə soruşur ki, x-in uzunluğunu tapın. Tapaq. Deməli, burada biz təm bölən olduğunu bunu istifadə edək də. Deməli burada nəy niyəyərik? Çəlim bunu alfa halfa dandırmalı. Bura olacaq 180 - 2 alfa. O zaman bu zıt qranlacə görə bu çappas bucaqlar də bu hissəcici olacaq 180 - 2 alfa. Bura alfadsa yuxarı olur 90 - alfa. Bu hissə olur 90 - alfa. 180 - 2 alfa olması üçün bura da olacaq 90 - alfa. Başa düşürəm ki, bu da təm böləndir. İndi burda da belə bir trapesiyadır da. Bax bu şəkil nədir? Trapesiyadır. Trapesiyada biz bu formada perpendikulyar qolanda, ayda bir şey. Nəyin deyib bizlər bu yan bir dənə belə bir xətt çəkək. Bu parallel bir xətt çəkək oturacaqlaram. Parallel xətt çəkdim. Çarpazlığa görə 90 minus alfa buradsa, bura olacaq 90 minus alfa. Baxıram ki, a 90 minus alfa 90 minus alfa oldu. Bu oldu bərabər yanlıq. Eyni qayda ilə bura da parallel xətlər də axı alfa təsəburlu alfa a bu bura bu xəttəm də bərabər. Deməli düzbucaqlı üçbucaqlı möhtəşəm üçlü. Yəni orta nöqtədə. Bura 4dur, paraleqram olduğu üçün bura 9dur. İkisinin cəmi yarısı olub 6.5. Bizdən x-i soruşduğu üçün x bu medianın 2-si olacaq 13. 35 20% xeyirlə satılan bir malın satış qiymətinə satış qiymətinə 180 azn endirim edilərsə 20x manat mayasıdır. 20% xeyirlə satılır. 180 manat endirim edilərsə 10% zərərlə satılmış olar. 0.9x-a satılar. 0.3x = 180 x = 600. Malın maya dəyərini tapmağımızı istəyir. Çox asan sual oldu bu. 36 a parametrin hansı qiymətində kəsrlərin mənasiz edən qiymətlərin cəmi qiymətlərin cəmi 17 olar. Deməli burada 5/2 + a/1 - 6/x - 3. Birinci kəsrin mənasiz edən bu x - 3 = 0-a. Burdan x nəyə bərabər oldu? 3-ə. X nəyə bərabər oldu? 3-ə. Daha sonra indi qulaq as Ə, hə, sonra digərcəsiz bu kəsirdir. 1 - 6/x - 3 bu bərabər olsa 0-a, 6/x - 3 = 1-ə, x - 3 6x = 9-a. Bir dəfə 9 tapdım. Daha sonra ən böyük kəsrin məxrəci bu sıfır olmalıdı. 2 + a/ 1 - 1 - 6/x - 3 = 0 olmalıdır. X-in qiyməti 3-dən 9-dur. Bu eləmişdi 12. 12. 17 olması üçün deməli yerdə 5 qalıb. Deməli belə çıxır ki, bu səfər x-in qiyməti 5 olmalıdır. Bax x-ə yenə 5 qoyuram. 2 + a/1 - 5-i qoysam eləyəcək 6/2 3 = 0-a. a/(-2) = -2 bərabərdir -2, a bərabər müsbət 4-ə b bəndidir. 37. Ölkədə inflyasiya 1-ci il 20%, 2-ci il isə 30% olmuşdur. Həmin ölkədə 1-ci il maaş 40%, 2-ci il 30% artmışdır. 2-ci ilin sonunda bu ölkənin alıcı qabiliyyəti necə dəyişmişdir? Bu tip sualları mən necə işlədirəm? Rahat yolu. Tutaq ki, bu adam 100 manat maaş alır. Maaş alır. Maya dəyəri 100 manat olan bir, belə deyək də, tutaq ki, əşyadan, əşyadan neçəsə alırdı, bir dənə ala bilərdi. Bir çıxıracam deyə bir dənə ala bilərdi. İnflyasiya 1-ci il 20%. İnflyasiya malın qiymətinə təsir edir. 100 manatlıq mal oldu 120 manat. Bu 1-ci ildir. 2-ci il isə 30% olmuşdu. Deməli 120 manatlıq malı 30% qaldırdılar, olur 130%. Yəni 120-nin 130%-i 1.3-ə vurursan, o olur 156 manat. 31-ci 20% qaldırdım, sonra 120-ni 30% qaldırdım, oldu 156 manat. Maaş 1-ci il 40 qaldı, 140. 2-ci il 30 qaldı. Yəni 140-ın 30% 42, olur 182. İndin heç də nə ilə bu 182 manat maaşdan, 156 manatlıq maldan Yəni belə 182-ni böləcəyəm 156-ya. Bu səbəbdən elə bu çıx düşəcək. 182 bölünsün 156. 156. Bunlar neçəyə ixtisar gedirlər? 14-ə ixtisar, 28-ə ixtisar getsələr aşağıda qalacaq 7. Görürsünüz, dedim 156 bölək 28. Yox. 14-ə bölsəm 156 bölək Daha doğru Bulag 28-ə yox, 26 ixtisar edəcəylər. 26 ixtisar etsə burada qalacaq 6. Burada qalacaq. 26 ixtisar etsələr 7. Əvvəl 1 dənə ala bilirdi, indi 6-da 7 dənə ala bilər. Artıb. Nə qədər artıb? 1-dən 6-da 7-yə qədər. Aradakı fərq 6-da 1-dir. Bölürəm 1-dən deyim üçün 1-i vururam 100-ə. Elir bu 100 bölək 6. 50 bölək 3 o da 16 tam 3/2 artıb. Cavab D bəndidir. Keçək 38-ci sualımıza. Keçək 38-ci suala. 38-ci sualda görə nə deyir? Deyir ki, A kvadratı B > 0. Buradan başa düşürük ki, B müsbətdir. B üstdür 4 C-nin kubu kiçikdir 0. Buradan C-nin mənfi olduğunu başa düşürük. AC > 0. AC-miz mənfi olduğu üçün deməli A-mız da mənfidir. İşarələri bildik. A mənfi, B müsbət, C-miz C-miz nə oldu? C-miz də mənfidir. B-miz müsbətdir. Siləyəm bunu. İndi gəlir bizə nə? Bizə verilib A + 2C - 2A - B + B - C sadrəşirin. A da mənfi C ilə mənfi. O zaman cəmlərin mənfi çıxsa mənfi açdım buna. 2A mənfi, müsbət elə çıxsa mənfidə müsbətə çıxsa yenə mənfi. Qabaqda da mənfi olacaq müsbət. 2A - B. B müsbətdir. Müsbətdən mənfi çıxanda müsbət olur. Olduğu kimi qalacaq. Burdan deməli, eee B in birən sk gedəcək. Burdan elə bu 2A-də A - 3C eee qaldı a - 3c o da c bəndi 39-cu sualımız deməli verib ki bizə əbob a 24 = 4 ee, mənə deyir ki 12 < a < 200 olarsa a-nın müxtəlif qiymətlərinin sayını tapın deyir mənə deməli əbobun 4 olması üçün 4 olması üçün için. a-nın içində 4 olmalıdır. Bu 4k olmalıdır. Burada yazıram 4 vrac 6. Artıq bu. Deməli, içində bunun belə deyək də elə rəddət olmalı ki, burada 4-ə bölünən olsun. Amma o 4-ə bölünəndə məsələn aldığımız ədəd k var ha. İçində nə 2 olsun, nə də 3 olsun. Elə bir ki, k-nin içində 2 3 olsa Artıq Əbob 4 olmayacaq. Çünki burada 6 ilə ortaq olacaq. Əbob çıxacaq, başqa bir qiymət çıxacaq. Deməli belə çıxır ki, k-nın içində 4 ortaqdsa, 2 ilə 3-ün vurulanı heç biri olmamalıdır. 4-ə bölən ədədlərimiz 12-dən böyük hansıdır? Məsələn, 16, diqqətinizi qulağa sərab deyin. 20, 24, 20, 24, 28 32 bu formada davam eləyirik. Düzdümü? Məsələn bu nədir? 4, -4 * 4-dür. Bu 4 * 5-dir. Məsələn mən bunu götürə bilmərəm. Çünki 4-dən başqa bir dənə 4 var, yəni içində 2 var. Amma bunu götürə bilərəm. Çünki 4-də ortaq 2 ilə 3-ə ortaq yoxdur burada. Sonra 24-ü mən götürə bilərəmmi? Xeyr. Çünki bunun tərkibində 4 * 6 var. Ortak 2-nin 3-ə olacaq. Bu getdi. 28 4 * 7-dir. Düzdümü? 4 * 7-dir. Götürə bilərəmmi? Bəli, götürə bilərəm. Sonra 32 götürə bilmərəm. 4 vrac 8-dir. Bir-bir saymayacam. İndi bir qayda kimi çıxadaq burdan. 4 vrac 8-dir. Olmaz. 36-nın 4 vrac 9-un içində o var, olmaz. 44 vrac 10-un içində 2 var, olmaz. Burda nəy başa düşərəm mən? Belə deyək də a nəyə bərabər? 4k deyil. Amma k-nın içində 2, 3 olmamalıdır. A-nın yerinə qoyaq 4k-nı. Kiçik 2 daha qatdaşdıraqlar. 3 kiçikli k kiçikdir 50. İndi k-nın içində 2, 3 olmamaldı. Yəni k 2-yə, 3-ə bölünməsən. Burda neçə nədədimiz var bizə? 4-dən 49-a qədər. 49 - 4 + 1 = 46 dənədimiz var bizə. İçində 2-yə bölünənlərin sayını taparam, çıxaram. 3-ə bölünənlərin sayını tapıb çıxaram. Çünki bizə lazım deyil axı 2-yə, 3-ə bölənə. 2-yə bölünənlər hardan başlayır? 4, 6, nöqtə nöqtə 48. Sayını tapa biləndə 48 çıx 4 bölək 2 + 1 44 22 23 dənə budur. Sonra 3-ə bölünənlər 6 9 nöqtə nöqtə ən böyükü olacaq yəni 48. 48 - 6 bölək 3 uçartdı 3 + 1 40 14 15 dənə olacaq. İndi fikirləyim burda elə bir içində həm 2 8 təkrarlanır. Burada da var, burdadır. 2 dəfə saymışam. O zaman 2-yə 3-ə bölünən ədəd 6-ya bölünənləri tapaq, 6-ya bölünənləri. Çünki burada 38 dənə çoxdur. Çünki içində 38 dənə ola bilməz. İçində həm bunun 3-ə də 3-ə də bölünənlər var, 2-yə də bölünənlər var. Ona görə təkrarlananları ilə bir çıxacam. 6-ya bölünənlər də o təkrarlananlar. 6-ya bölünəndə nə olacaq? Yəni 6-dan başlayacaq. Nöqtə nöqtə 48-ə qədər. 48 - 6 / 6 + 1 7-si 8 dənədir. Deməli burada 8-i çıxsam qalacaq 30 dənə. Bizim 30 dənə ədədimiz 2-yə, 3-ə bölünür. Ümumilikdə 46 dənə ədədimizdən 2-yə, 3-ə bölünənlərin sayını çıxacam. Yerdə qalacaq 16 dənə 2-yə, 3-ə bölünməyən. Bizə lazım olan budur. Əla. 3-cü sual. Sinifə 2 qız, qız gələrsə, qızlar bütün sinifin yarısı. 6 oğlan gəldikdə isə oğlanlar sinifin 2/3 hissəsi olar. Sinifdə neçə asan məsələdir? Qızlar, oğlanlar. x-dı, y-dir. Sinifə 2 qız gəlsə y+2, qızlar bütün sinifin x+y qızlar deməli bütün sinifin yarısı, qızları 2-yə vuraq bütün sinifə bərabər olar. +2. 2 nəfər gəlmişdi axı, x+y. Qızın x götürmüşəm, sizəcə x-a 2 nəfər gəldi. 2-yə vuraq, çünki sinifin yarısıdır. Bu 1-ci şərtdir. 2-ci şərtimiz. 6 oğlan gəldikdə y Oğlanlar y+6 o y+6 oğlanlar bütün sinifin x+y+6-nın 3/2 hissəsi olar. Sinifdə neçə uşaq var? Yəni x+y= sualı soruşub. Yuxarı 2x+4 = x+y+2-yə. Burdan olacaq x+2 = y-dır. Bu qalsın yan cibimizdə. Gəlsəy aşağıdakı sətirə, bunu 3-ə vırsam olacaq 3y + 18 = 2x + 2y + 12-y + 6 = 2x-2x-ə y-nin yerinə x + 2 yazıram, + 6 = 2x-ı x, x = 8-ə y də olacaq 10. Biri 8-dir, biri 10-dur. O zaman cəmləği olacaq. Əgər x oldu 10, daha doğrusu y 10 oldu, x 8-dir, cəmləği olacaq 10 8. Vəssalam, sinifdə 18-dir. Bitti. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşənəlik.